Nəqliyyat vasitələrinin sahiblərinə fasiləsiz və daha keyfiyyətli xidmət göstərilməsi, eləcə də vətəndaş məmnunluğunun təmin edilməsi məqsədilə Baş Dövlət Yol Polis İdarəsinin paytaxtın Sabunçu və Qaradağ rayonlarında yerləşən texniki müayinə mərkəzlərində Novruz bayramı ilə əlaqədar olaraq gücləndirilmiş və fasiləsiz iş rejimi tətbiq edilir. Sürücülərə Novruz bayramı ilə əlaqədar olaraq gediş günlərindən istifadə edib avtomobillərini texniki başdan keçirmələri tövsiyə olunur. Saatından asılı olmayaraq müraciət edən sürücülər üçün texniki müayinə mərkəzlərində avtomobilini rahatlıqla texniki baxışdan keçirmə imkanı yaradılıb. Texniki müayinə mərkəzlərində həmçinin şəhid ailələrinin üzvləri, müharibə veteranları və iştirakçılarının rahatlığını təmin etmək və növbə gözləməmələri üçün də ayrıca qəbul pəncərəsi fəaliyyət göstərir. Nəqliyyat vasitələrinin sahibləri və sürücüləri onları maraqlandıran məsələlərlə bağlı operativ məlumat almaq üçün günün 24 saatı 012 590 7113 nömrəli qaynar xəttlə əlaqə saxlaya bilərlər.